Navigator Az saytı 9 ildir ki Azərbaycan bazarındadır. Sayt yarandığı ildən hər kəsin marağına səbəb olmuşdur. Çünki hər bir istifadəçi axtardığı hər şey bu saytda asanlıqla tapa bilər. Burada siz ölkəmizdə fəaliyyət göstərən müxtəlif obyektləri, xarici və yerli firma və şirkətlərin ünvanlarını, həm də onlar haqqında dolğun məlumatı, gündəlik hava, valyuta və digər xəbərləri, bir sözlə axtardığınız hər şeyi Navigator Az saytında tapa bilərsiniz. Bəs görəsən Navigator Az saytı niyə bu qədər sevilir? Navigator.az – uğurlu biznesə aparan yol.